Üçün düyunu və süddən istifadə etməyin faydaları və bunu evdə özünüzün hazırlamağı üçün sadə resept. 1. Düyü dəri üçün faydalarına görə yaponlar tərəfindən yaxşı tanınır. Əzilmiş düyü və südün birləşməsi birbaşa üzə tətbiq oluna bilər. 2. Yetməniz lazım olan tək şey 3 xörək qaşığı düyunu götürüb, bir az süd əlavə edərək məhlul yaratmaqdır. İstəyirsinizsə, bir damla bal da əlavə edə bilərsiniz. 3. Üz və boyundakı bütün dərini bu məhlulla örtün və qurumasına icazə verin. Yumazdan əvvəl 45 dəqiqə saxlayın. 4. Bunun düyünün tərkibindəki ferul turşusu və allantoin sayəsində dərini cavanlaşdırdığı sübut edilmişdir. 5. Bunu həftədə 2 və ya 3 dəfə edə bilərsiniz. Dərinin tonunu açdığı sübut edilmişdir. 6. Bu, həmçinin melaninin səbəb olduğu dəridə pigment yığılmasının qarşısını alır. 7. Müntəzəm istifadə ilə dərinin daha sıxlaşdığını hiss edəcəksiniz və bu, yaşlanma və qırışların təsirini azaltmağa da kömək edə bilər. 8. Tətbiq edildikdə, quruyarkən dəridə yüngül qaşınma hiss edə bilərsiniz. 9. Sonradan üzü təmizləyərkən süngərdən istifadə edə bilərsiniz və düyüdə olan incə dənələr dərini aşındıracaq. 10. Bu, ölü dəri hüceyrələrini təmizləyir və üz dərisinin yağlanmasının qarşısını alır. Eyni zamanda sızanaqların müalicəsində də kömək edə bilər. 11. Bunu bir ay istifadə etdikdən sonra dərinizdə böyük irəliləyişlər görəcəksiniz. Edərkən mütləq fotolar çəkdirin ki, fərqi görə biləsiniz. Dinlədiyiniz üçün çox sağ olun, videonu bəyənin və daha çox sağlamlıq videoları üçün abunə olmağı unutmayın. Sizlərə can sağlığı, zənginlik və xoşbəxtlik arzulayıram. Hələlik!